Qafqaz Müslümanları İdarəsində ölkədə olan bütün din xadimlərinin iştirakı ilə, o cümlədən dini qurumlar, işte dövlət komitəsinin nümayəndələrinin iştirakı ilə toplantı keçirilibdir. Həmin toplantıda Qafqaz Müslümanları İdarəsi Məhərrəm ayının başlaması ilə əlaqədar fətva veribdir. Bu fətva mətbuatda dərc olunubdur, ayrı-ayrı strukturlara göndərilibdir və həmin fətva çərçivəsində Məhərrəmlik ayında tədbirlər həyata keçiriləcəkdir. Hələlik Məhərrəm ayının başlanması və gedişinlə əlaqədar biz hər hansı bir qanun pozuntusuna rast gəlməmişik. Məhərrəm ayının keçirilməsi ilə əlaqədar fətvada irəli sürülən prinsiplər və Azərbaycan qanunçuluğunda nəzərdə tutulmuş qaydalarla əlaqədar biz Qafqaz Müsəlmanları İdarəsi ilə, onun yerli qurumları ilə, o cümlədən bizim yerli strukturlarla, Qafqaz Müsəlmanları İdarəsinin yerli strukturları və müvafiq qurumlarla işlər həyata keçirilir və əminəm ki, bu il Məhərrəm ayında hər hansı bir insident baş verməyəcək və insanlarımız İmam Hüseyn əzadarlığını dinimiz və qaydalarımız, qanunlarımız çərçivəsində həyata keçirə biləcəklər.